nebe Büyük haber suresi Mekke'den nazil olmuştur. 40 ayedir. Bismillahirrahmanirrahim. Bağışlayan ve mehriban Allah'ın adıyla. Amma yetesâ kafirler birbirlerinden ne hakkında soruşurlar ani'n neb'il azim dey bir haber kıyametin gelmesi yahut kuran'ın hak olması hakkında tənlifun Elə bir xəbər ki, onun barəsində ixtilafdadılar. Bəzəsi onu qeyri-mümkün, bəzəsi onu az ehtimal olunan, bəzəsi şək-şübə etmiş və bəzəsi də bunu bilməklərinə baxmayaraq inkar etmişlər. Cenna <laughs> se'unmun. Hayır, böyle değildir. Onların düşündüğü kimi değil. Tezli ile bilecekler. Summa kenna se'unmun. yenə de xeyr belə değildir. Onlar tezli tezliyle biləcəklər. Bu iki ayet, Büyük xəbəri inkar edenler için bir tehdittir. <laughs> Meğer biz yeri, Rahatlık beşiği şey etmedik mi? Bu ayeden itibaren, 16. ayaya kadar büyük haberin ispatı üç'ün 9 delil getirilir. Velcibala utada Dağları onun sırtında mıhlar etmedik mi? Ve halaknakum azvaça Biz sizləri erkək və dişi olmaqla cüt-cüt yaratdıq. وجعلنا <Sessizlik> منكم أزواجًا. Yuxunuzu bədəninizin rahatlıq vasitəsi etdik və ruhun bədənə göstəriş vermə imkanının bir növ kəsilmə vasitəsi etdik. وجعلنا الليل لباسا Geceni her şeyi bürüyen örtü yettik. وَجَعَلْنَا النَّهَارَ مَعَاشًا Gündüzü yaşayış ve dolanışık için çalışma vakti ettik. وَبَنَيْنَا فَوْقَكُمْ سَبَعًا شِدَادًا Sizin başınızın üstünde yedi möhkem ve sabit göygurduk. kurduk. وَجَعَلْنَا سِرَاجًا وَهَّاجًا Oldukça parlak, Bir çırak, وأنزلنا من المعصرات ماءً ثجاجاً لنخرج به حباً və nə vaxta buludda təzyiq göstərən küləklərdən və topa halında bir-birinə sıxılmış buludlardan yağış, qar və dolu şəklində bolluca axarsun azil etdik ki onunla dən və bitkiləri torpağın kökşündən çıxaraq نَثِنَ الْفَافَا إلəcədə çoxlu sayda və bir-birinə sarmaşan ağacları olan bağlar İn nəyuməlfəslikənəmiqata Həqiqətən insanlar arasında hökm etmə Və haqla batilin, yaxşı ilə pisin ayrılma günü İlahinin əzəli ilmində və lövh-e məhvuzdə yazılana uyğun olaraq vəd olunmuş bir vaxtdır. Hamının bir-birini tanıması, bütün işlərə baxılma, yaxşı və pis işlərin müəyyən edilməsi, mükafat və cəzaların verilmə vədəsidir. Bu ayədən etibarən surənin axırına dəy Böy xəbərin baş verməsi, bəşər idrakından yuxarı olan o səhnənin hadisələri və həqiqətləri vəsf olunur. Yevmə yum fəxufis-surifətunəfvağa. Sura 3-cü dəfə üfürüləcəyi gün siz qəbrlərdən çıxıb Haq qəsab olum mənim üçün dəstə-dəstə gələcəksiniz. Wa futihatis sama u fakanat afa va O gün göy açılar və çoxlu sayı da mələklərin nazil olması üçün qapılar şəkilinə düşər. وَسُيِّرَتِ الْجِبَالُ فَكَانَتْ سَرَابًا Dağlar öz yerlerinden harekete getirirler ve mahv olar ve nazarlarda ilgama döner. İnne cehenneme kânet mirsâdâ Əlbəttə. Cəhənnəm oğun bir pusqudur. Mələklər Sirat körpüsünün yanında möminləri düşməndən qorumaq və kafirləri cəhənnəmə çəkmək üçün pusqu qururlar. Nittaginamaba Üsyankarlar üçün dönüş yeridir. LƏN Bİ FİNƏ FİĞA QABA Onlar uzun müddət əbədiyyətə qədər orada qalacaqlar. LƏ YƏZUQUN FİHƏ BƏRDƏN VƏ LƏ ŞƏRƏFƏ Onlar orada nə bir sərinlik Sərin hava və su dadallar, nə də içəcək. İllə həmimə huwə gəsqa. Qaynar sudan və çirk və qan qarışıq sudan irindən başqa. Cəzə Onların dünyadakı əqidə, əxlaq və aməllərinə uyğun cəza olaraq. İnnehum kənu la yunhisaba. Həqiqətən onlar Haqqisab gününə heç bir ümid bəsləmirdilər. Va kendi de bu birtine. Ve bizim ayelerimizi ve nişanelerimizi şiddetle ve ısrarla teks bildirdiler. Vakul şeyin Biz her bir şeyi saymış, lövh-ü Məhvuz kitabında yazmışık. Bu onların her bir emelini emel əməl defterlerinde kayıt etmişiz. <Sessizlik> O'dur ki dadın azabı. Biz sizi azabdan başka Asla bir şey artırmayacığız. <Sessizlik> اِنَّ الْمُتَّقِينَ <Sessizlik> Hakikaten, için kurtuluş, saadet ve nicat yeri var. عَدَى <Sessizlik> hasarə alınmış bağlar və üzümlüklər. və qəvaibətəbə nar məməli həmyaşıd qızlar və müxtəlif şarablar və şərbətlərlə dolu camlar vardır. Lə yəsməun fəzələn vələ kimbəbə Onlar orada əsla nə boş söz eşidərlər, nə də bir yalan və təkcib. Allah və mələklər onları və onlar da bir-birlərini təkcib etməzdirlər. Cənsə Senin Rabbinin tarafından bir mükafat'tır. Kifayet kadar olan ve geçmiş emellere göre verilen bir bağışlıktır. Rabbis semawati ve'l ardı ve rahman Lâ yamlikûne minhu khiṭâbâ O göylərin, yerin və onların arasında olanların Rəbbidir. O məhşər əhlinin onun huzurunda söz deməyə, müstəqil surətdə şəfaət etməyə, yaxud onun mühakiməsinə, mükafatına və cəzasını etiraz etməyə Asla qadir olmadığı həmin Rəhman olan Allahdır. Yəumə yəqū ruhun Cebrail yaxud mələklərin başçısı və ya mələk cinsindən olmayan başqa şərəfətli bir varlıq və mələklərin səf-səf duracağı gün Rəhman olan Allahın izn verdiyi kəslərdən başqa heç kəs danışmayacaq. Danışan da doğru danışacaq. Məlikül O gün hak olan gündür. Odur ki kim isteyirse ele indiden öz rabbine taraf bir dönüş yolu tutsun. إلا أقيدة وأعمال لا يختسن كي ona yetişsin إن أنذرناكم عذابا قريبا يوم ينظر المرء ما قدمت يداه Yevma yanzurul-mü'minun qaddamen yada huwa yequlul-kafirun eyleten ikuntu turada Həqiqətən biz sizə yaxın olan əzabla qorxutduq. Elə bir günlə ki, o gün hər kəs öz əlləri ilə öncədən göndərdiklərinə baxar kafir deyər çaşı torpaq olaydım və heç bir məsuliyyətim olmayeydi